Arkadaş sana ne olur? Arkadaş sana ne olur? Tamam. İki oğlu seçelim. Olur da bir 10 lira seçelim. Bir de seçelim. Biz kanunla işlemeliyiz. Abi məli bu neydi? Biz sizin təşkil elədiyiniz məsələlərdir. Bilmirsiniz nə idi? Gözdə var, gözdə var. Çıxmıram. Gün dekanlara demişəm, səhər-səhər toplantımız olur. Kameram çıxır. Toplantımız olur. Toplantımız olur. Kameram çıxır. Toplantımız olur. Toplantımız olur. Toplantımız olur. Yaxşı da, iyi ki olasın, nə olur? Ədəbli apar da, bala özü. Biraz hörmətlə yanaşır.